Bugün dekabrın 5-i, forumumuzun növbəti günüdür və bugünkü qonağımız deməli Fuad bəyə sədəvdir. Fuad bəy Psixologiya Elmi Tədqiqat İnstitutunun mütəxəssisi, Beynəlxalq Kliniki Psixologiya və Psixoterapiya Mərkəzinin həqiqi üzvü və kliniki psixoloq ixtisasca mütəxəssisdir. Yəni Azərbaycanda çox tanınmış, çox sevilən psixoloqlardan biridir. Eyni zamanda Psixologiya Elmi Tədqiqat İnstitutunda da biz bir neçə dəfə forumlarda çıxışlarını həvəslə dinləmişik, qulaq asmışıq, öyrənmişik bir çox şeyler. Bugün səhər də həm söhbət olduq Instagram'da canlı yayında. Ona görə bugün de Fuad bəyə söz verilir. Sizin için çok güzel, maraqlı çıxış gözləyir. Mən belə düşünürəm. Artıq izleyenler sonra bundan faydalanabilecekler. Belə. İndi söz verirəm Fuad bəyə. İcazənizlə Fuad bəyə, icazənizlə idarəçiliyi sizə həvalə edirəm. Buyurun, artık söz sizdədir. Teşekkür ederim Kenan Bey. Bəli, hesab edirəm artık herkes koşulubdur ve biz başlayabiliriz mövzuya. Kenan Bey artık təqdim elədi. Mən psixologam, təlimçiyəm ve eyni zamanda her zaman dediğim söz var. Psixolog ve təlimçi olmağımdan ziyade hem de mən bir xəyalpərəstəm. Ve bu xəyalpərəstliyi xüsusilə vurgulamaq istəyirəm. Niye göre? Çünkü bugünkü mövzumuzda da bunu biz görəcəyik. Sadəcə xəyal edərək, düşünərək və bəzi şeylərin fərqinə vararaq dəyişdirə biləcəyimiz şeylər haqqında danışacağım. Mövzumuz daxili hüzura nail olmaqdır və bu hüzura nail olmaq deyəndə bizim ağlımıza müxtəlif variantlar gəlir ki, hüzura necə nail olmaq olar. Və mən bunlardan bir neçəsi haqqında danışacağım. Uğur məsələsi, seçim məsələsi və düşüncə məsələsi. Bunların üzərinə fokuslanacağım. Uğur məsələsi hər zaman bizə öyrədilən bəzi şablon anlayışlar var. Düzlər və səhvlər var. Hansı ki, uşaqlıqdan bizə bunu öyrədirlər. Məktəbdə öyrədirlər, evdə öyrədirlər, valideynlər və dostlar, qohumlar, aqsaqqallar falan bizə məsləhətlər verir ki, nəyi necə eləyək ki, biz daha yaxşı bir həyatımız olsun. Amma bizim öz həyatda gördüklərimizlə bəzən bizə öyrədilənlər tərs düşə bilir. Və nə demək istədiyimə hələ keçməzdən əvvəl sizə bir kiçik həyatımda olan parçanı danışmaq istəyirəm. Bugün deməli Instagramda biz canlı yayma eləyərkən də mən bu nöqtəyə xüsusi vurgulamışdım. Bir çox baxımdan niyəsə görə insanlar həmişə mənim uğurlu olduğumu düşünürlər və hətta bəzən uğur hekayəsi danışım, uğurun yollarından falan da danışım deyə təlimlərə də dəvət edirlər. Amma əslində bu sizin hər birinizin başına gəldi. Bizə deyilir ki, sən bu şeyi bacarmazsan, bunu eləməzsən falan, onlar mənə də deyilirdi. Nəsə bir şey eləmək istəyəndə sən bunu bacarmazsan, bu yəqin ki, sizin hər birinizə çox tanış cümlədir, deyirlər, sənlik deyil bu iş falan. Və bu bacarmaq məsələsinə toxunanda mən açığı bu bacarmazsan deyilən şeylərin həmişə sınanmasının tərəfdarı olmuşam. Yəni, biz sınayaq, ondan sonra bilək ki, bacararıq, bacarmarıq və istədiyim və mənə bacarmazsan deyilən şeyləri mən sınamağa başladım illər əvvəl. Və sınayanda bilirsiniz nəticə necə oldu? Həmin o bacarmazsam sözləri haqlı çıxdı. Həqiqətən də bacarmadım. Sonra dedim ki, mən bir də sınayacağım və yenidən sınadım. Bu dəfə nə oldu? Yenə bacarmadım. Sonra təkrar sınadım, yenə bacarmadım, sınadım, bacarmadım. Hə, bir gün alındı. Alındı deyirəm, buna bacardım demirəm, alındı deyirəm. Niyə görə? Çünki bu, siz bir şeyi çox sınayanda həqiqətən də alınır. Niyə görə alınır? Bu elementar riyaziyyatdır. Ehtimal variantlarının sayı çoxaldıqca sizin nəzərdə tutduğunuz variantın üzə çıxmaya ehtimalı da bir o qədər çoxalır. Buna bir lotereya torbasından bir daş çıxarmaq metaforası ilə izah eləyəcəm. Tutaq ki, bir lotereya torbasında 90 dənə daş olur və siz ağlınızda tutmuşsunuz ki, 72 rəqəmini çıxarmaq istəyirəm. Mən istəyirəm ki, əlimi həmin torbaya salın və oradan məhz 72 rəqəmi çıxsın. Birinci dəfə əlinizi salırsınız. Həmin birinci dəfədən 72 rəqəminin çıxma ehtimalı nə qədərdir? Çox az. 90-da bir, düzdür. Böyük ehtimalla birinci dəfədən
başqa bir rəqəm çıxaracaqsınız. Sonra təkrar bir də əlvizi salırsınız. Və hər dəfə əlvizi o torbaya saldıqca, o artıq sizin həmin o nəzərdə tutduğunuz rəqəmin çıxma ehtimalı bir o qədər artır. Həyat da belədir. Sadəcə sınamaq və yoxlamaq lazımdır. Amma təbii ki, bu cür formada həyatı yaşayarkən eyni zamanda düşüncələrimizə və seçimlərimizə də diqqət eləməliyik. Bu dördüncü bir məlumat da verim. Bəli, şəkiliyəm. Bu mövzunu da bağladığımıza görə yəqin ki, keçə bilərik daxili hüzrə nail olmaqla bağlı. Baxın, gəlin əvvəlcə fikir verək görək, biz necə hüzrə nail ola bilərik və hüzrə nail olmaqla bağlı nələr deyilir bizə? İndi keçirəm əsas hissiyə və ona görə bir sual verim keçməzdən əvvəl. Mənim səsim, görüntü falan hər şey yaxşıdır mı? Connection-da bir problem yoxdur ki. Fad Bey, bir ara arada bir iki dəfə donma oldu müşahidə olundu, amma ümumi şəkildə belə nisbətən sabitdir. Deyəsən bir internet qırılması yaşadıq. Okey, ümid edirəm indi olmayacaq. Hə, tamam. Deməli, baxaq görək, insanlar bizə həmişə hüzrə nail olmaqla bağlı, xoşbəxtliyə nail olmaqla bağlı nə deyirlər və ümumiyyətlə tarixi gedişata baxaq ki, bu sistem insanların xoşbəxt olmaq üçün elədiyi şeylər nələrə səbəb olubdur və necə nəticə veribdir. Qaydaq lap əvvələ, quldarlıq dövrünə. Quldarlıq dövründə aydın məsələdir ki, bir çox insanlar istismar olunurdu qul kimi, onların demək olar ki, əksər haqları, təməl fundamental haqları tapdanırdı və insanlar gördülər ki, bu cür bir sistemdə xoşbəxt olmaq mümkün deyil, dedilər, biz dəyişək bu sistemi. Dəyişdilər, inqilablar falan oldu, feodalizm yarandı. Sonra gördülər ki, bu feodalizmdə də xoşbəxt olmadılar, dedilər, bunu da dəyişək. Feodalizmi dəyişdilər, bu komünizm, sosializm yarandı. Bizim də yaxın tarixdə tərkib hissəsi olduğumuz Sovet dövrü, hansı ki bu ideologiya ilə hərəkət eləyirdi. Sosializm yarandı, gördülər insanlar ki, yenə xoşbəxt olmadılar. Dedilər, necə olur ki, hər kəs bərabərdir, çox çalışan da, az çalışan da. Gəlin, daha ədalətli bir sistem yaradaq. Çox çalışan daha çox qazansın, çox çalışanın, çox ağlı olanın daha yaxşı imkanları olsun, xoşbəxt ola bilsin və kapitalizmi yaratdılar. İndi kapitalizm yarandı və biz baxırıq ki, bu kapitalizmdə də biz xoşbəxt ola bilmirik. Yəni, nə qədər dəyişiriksə sistemi, bütün bu sosial, iqtisadi, siyasi dəyişikliklər nə qədər olursa olsun, bir türlü xoşbəxt ola bilmirik. Və sizcə də bu biraz şübhəli vəziyyət deyilmi? Sanki nə isə biz gözdən qaçırırıq. Və bu suala mənim bir psixoloq kimi verdiyim cavab budur. Gözdən qaçırdığımız şey özümüzük. Xoşbəxt olmaq üçün, hüzrə nail olmaq üçün xaricimizdəki dünyanı deyil də daxilimizdəki dünyanı dəyişməliyik. Düşüncələrimizi, seçimlərimizi və hisslərimizi. Proses necə işləyir? Baxın, bizim hər birimizin həyatında müəyyən hadisələr baş verir. Yaxşı, pis, neytral. Nələrsə baş verir, hər zaman biz hansısa bir şəraitin içində, hansısa bir situasiyanın içərisində, yəni həyatımız daima bir şeylər baş verir və nəsə bir şey baş verəndə biz ilk iş o barədə düşünürük. Çünki birinci nə baş verdiyini anlamağımız lazımdır, bu şey yaxşıdır, pisdir, mənim üçün nə ifadə edir, axırı necə olacaq bunun, bunu bir düşünməyimiz lazımdır. Ona görə nə ilə qarşılaşılıqsa qarşılaşaq, birinci o barədə düşünürük. Və düşüncələrimizin əsasında bizim hisslərimiz yaranır. Necə? Tutaq ki, nəsə oldu, siz düşündünüz ki, yaxşı ki oldu, bu mənə gələcəkdə çox böyük perspektiva sağlayacaq. Necə hiss eləyəcəksiniz özünüzü? Sevincili hiss eləyəcəksiniz. Bir şey oldu, düşündünüz ki, ayda, həmişə də belə şeylər gəlib mənə tapır. Necə hiss eləyəcəksiniz? Daha bir məyus, daha bir aqressiya da var bunun içərisində, elə deyil. Və eyni zamanda, bəli, aşağıda da çatda gördüm, bu sizin davranışlarınıza da təsir göstərir. Və burada düşüncənin rolunu vurgulamaq üçün bir misala baxaq. Tutaq ki, kimsə sizin üstünüzə qışqırdı. Kimsə sizin üstünüzə qışqıranda siz bu hadisə ilə bağlı fərqli cür düşünə bilərsiniz. Məsələn, fikirləşə bilərsiniz ki, o kimdir ki, mənim üstümə qışqırır. Əgər belə düşünsəz, nə hiss eləyəcəksiniz? Əsəb. Ya da düşünə bilərsiniz ki, elə haqqı çatır mənim üstümə qışqırmağa, mən günahkaram.
Bu zaman nə hiss eləyəcəksiniz? Günahkarlıq duyğusu. Ya da düşünə bilərsiniz ki, əşi qışqırdı, qışqırdı da, indi nə qarmaq olar ki, yəqin əsəbi vaxtına düşübdü. Belə düşünsəz necə hiss eləyəcəksiniz? Daha huzurlu. Mən sizə necə düşünəcəyinizi öyrədəcək insan deyiləm. Amma düşüncələrinizin hisslərinizə təsir etdiyini öyrədə bilərəm. Və siz düşüncələrinizin üstündə bir fərqindəlik qazanaraq daha yaxşı hiss etməyə doğru keçid eləyə bilərsiniz. Bunu mən bir mağazadan ayaqqabı almağa bənzədirəm. Tutaq ki, siz mağazaya getmişsiniz ayaqqabı almağa. Yəqin ki, heç biriniz belə mağazaya girən kimi ilk gördüyünüz ayaqqabını göz bağlı götürüb almırsınız da, o vitrində duran ayaqqabına. Bu hamınız bir gəzirsiniz o mağazada, bir giyinib baxırsınız, yoxluyursunuz, özünüzə uyğununu axtarırsınız. Hə, ilk gördüyünüz ayaqqabını alsanız nə olacaq? Böyük ehtimalla yanlış seçim eləmiş olacaqsınız. Ayağınızı sıxacaq, sizi narahat hiss elətdirəcək. Beyniniz də bir düşüncə mağazasıdır. Beyninizdə eyni hadisə ilə bağlı çoxlu düşüncələr yaranır. Və siz bu düşüncələri seçmək azadlığına sahibsiz. Əgər yanlış bir düşüncəni seçsəz, həmin o yanlış ayaqqabı kimi ayağınızı, necə ki ayaqqabı ayağınızı sıxırdı, yanlış düşüncədə sizin zehninizi sıxacaq və sizə rahatlıq verməyəcək. Hisslər bədənimizin bizim düşüncələrimizə verdiyi reaksiyalardır. Amma daha yaxşı bir düşüncəni seçə bilərsiniz. Bu barədə başqa nə cür düşünə bilərəm? Başqa nə cür düşünə bilərəm ki, özümü yaxşı hiss eləyim? Bax, bu suala cavab verərək daha yaxşı bir varianta keçid eləyə bilərsiniz. Və necə ki, ayaqqabı almağa gedəndə vitrində duran ilk ayaqqabını almırsınız, eləcə də ilk ağlınıza gələn düşüncəni seçmək məcburiyyətində deyilsiniz. Bura belə bir komment yazıldı ki, bardağa dolu tərəfindən baxmaq. Bəli, bəzi hallarda bardağa dolu tərəfindən baxmaq lazımdır. Amma bunu edərkən realizmi də, reallıq hissimizi də itirməmək lazımdır. Hər şey yaxşıdır, yaxşı olmalıdır düşüncəsi yanlış bir düşüncədir. Çünki fakt hər şey yaxşı deyil. Ən azından bizim üçün, yəni sizin üçün subyekt, div bir insan olaraq, subyektiv bir varlıq olaraq hər şey sizin üçün yaxşı ola bilməz deyil də. Həyat elə bir yer deyil, dünya elə bir yer deyil. Biz ütopiyada yaşamırıq. Aydın məsələdir ki, bu dünyada problemlər var, bu dünyada haqsızlıqlar var, bu dünyada ədalətsizliklər var və siz bəzən necə olmağınızdan asılı olmayaraq bu cür pis ünsürlərlə, bəlkə haqsızlıqlarla, bəlkə sizin əsəblərinizlə oynayan insanlarla qarşılaşa bilərsiniz. Mənim dediyim şey nədir? Tamam, həyatda problemlər var və biz zaman-zaman bu problemlərlə qarşılaşırıq. Amma bu problemlərlə qarşılaşanda biz nə edə bilərik ki, biz nə edə bilərik ki, özümüzü daha yaxşı hiss eləyək? Önəmli sual budur. Və gəlin fikirləşək. Birinci, bu suala cavab verməliyik. Bizim niyə həyatımızda bizi pis eləyən şeylər baş verir? Yəni, həmin o pis eləyən şeylər baş verəndə bunlar niyə baş verir və bizi niyə görə pis eləyirlər? Sizi pis eləmələrinin səbəbi, bayaq da dediyim kimi, sizin düşüncələrinizdir və bu düşüncələrdə bir irrasionallığı həmişə sezirik. Məsələn, hər hansı bir pis hadisə başımıza gələndə bu mənə olmamalıydı deyə bir məşhur düşüncə var. Bu mənə olmamalıydı, bu belə olmamalıydı, mən buna layiq deyildim, mənə edilməməliydi bu. Bu kimi düşüncələr. Bu düşüncələr, diqqət eləsəz, o qədər də reallığı əks elətdirən düşüncələr deyil. Çünki siz deyirsiniz ki, bu mənə olmamalıydı. Niyə sizə olmamalıydı? Harada yazılıb bu, kim deyib bunu? Niyə sizə olmamalıydı? Yəni, tutaq ki, fərz eləyək ki, sizə bir haqsızlıq olundu. Siz deyirsiniz ki, mənə bu olunmamalıydı. Və niyə? Mənə oluna bilir, başqa insanlara oluna bilir. Bilirik də dünyada haqsızlıq deyə bir şey var və insanlar bundan qarşılaşırlar. Yəni, hamıya oluna bilər, amma sizə haqsızlıq oluna bilməz. Yanlış da axı, sizə də haqsızlıq oluna bilər. Buradakı doğru cümlə nədir? Olmasaydı yaxşı olardı. Afərin. Bu, məntiqli və doğru bir cümlədir. Həqiqətən də olmasaydı yaxşı olardı. Amma olmamalıydı məsələsi yanlışdır. Bəzi şeyləri qəbul eləməyimiz lazımdır. Məsələn, mənim çox sevdiyim türk psixoloqlardan biri Beyhan Budakın bir sözü var. Beyhan Budak deyir ki, mən həyəcanlı bir insanam və hər dəfə bir video çəkən zaman ya da səhnədə insan qarşısına çıxan zaman həyəcanlanıram. Və deyir, mən əgər gözləsəm ki, mən həyəcanlanmamalıyam,
Mən həyəcanlanmayım, ondan sonra səhniyə çıxım. Mən bir çox şey itirəcəm, amma mən bunu qəbul edirəm. Mən həyəcanlı bir insanam, mən yenə həyəcanlanacağım. Amma həyəcanlanmağım mənim səhniyə çıxmağıma mane olmamalıdır. Bəli, bu çox qəşəng bir sözdür. Yəni siz haradasa bir negatif hisslərə qapıla bilərsiniz. Amma bu negatif hisslərin bütün düşüncələrinizi məhv etməyinə ya da həyatınıza mane olmasına icazə verməyin. Məsələn, deyək ki, birini sevirsiniz, belə romantik bir münasibət düşünək. Kimisə sevirsiniz və ona ondan sevgili olmaq istəyirsiniz, evlənmək istəyirsiniz, amma o sizin sevgilisi qəbul eləmir, deyir ki, yox da, mən sevmirəm axı sən. Və siz başlayırsınız, depresiyaya düşürsünüz, ürəyiniz qırılır falan və yadınıza gəlir ki, bir dəfə də siz birini sevirdiniz, o da sizi sevməmişdi falan. Nə düşünürsünüz? Heç kim məni sevmir. Hə, baxın, bu çox təhlükəli və yanlış bir düşüncədir. Heç kim məni sevmir. Siz heç kim məni sevmir deyəndə, mən də qıraqdan deyəcəm ki, come on, eləməyin bunu özünüzə. Heç kim deyil məsələ. Bax, sadəcə bu və bu insan sizi sevmirdi. Həyatınızda sizi sevən insanlar var. Dünyada elə bir insan yoxdur ki, onu ümumiyyətlə sevməsinlər. Məsələn, tutaq ki, Hitleri götürək. Hitler cani bir insan idi, yəni bütün yahudiləri qırırdı, holokost tədbiq eləyirdi, işgəncə otaqları təyin eləyirdi. Amma bugün Hitleri belə dəstəkləyənlər var, bəlkə hətta bizim də aramızda var Hitlerin. Hitleri sevənlər falan. Yəni siz Hitlerdən pis nə eləmiş ola bilərsiniz ki, sizi heç kim sevməsin? Ümid edirəm ki, aramızda olanlar ən azından Hitlerdən yaxşı insanlardır. Ona görə də sizi də mütləq ki, sevən insanlar var. Yaxud da ki, məsələn, Ted Bundy-ni götürək. Ted Bundy silsilə qatil idi, qadınları qaçırırdı, öldürürdü və sonra onların cəsədlərinə seksual təcavüz eləyirdi. Onun deməli məhkəməsi olanda bütün deməyək də, yəni bir çox qızlar bəzəni beləyib saçlarını onun xoşladığı kimi darayıb, o məhkəməsinə gəlirdilər ki, Ted Bundy bəlkə bizdən xoşu gəldi. Yəni, baxın, söhbət Ted Bundy kimi yaxdan gedir. Yəni, bu insan dünyada yaşamış ən şeytan ruhlu insanlardan biri hesabı olunur. Amma yəni, onu belə sevənlər var idi, onunla evlənmək istəyənlər var idi və onun sevgisini qazanmaq istəyənlər var idi. İndi siz deyəndə ki, məni heç kim sevmir, bu əlbəttə ki, inandırıcı bir cümlə deyil. Mənim həyatımda hər şey pisdir. Çox üzr istəyirəm, amma bu doğru bir düşüncə deyil. Bir insanın həyatında heç bir şey pis ola bilməz. Yəni, bir dəfə yadımdadır, bir pasiyentim mənə dedi ki, dedi, mənim heç bəxtim yoxdur da, heç vaxt işləm yaxşı yolunda getirmir, həyatımda hər şey pisdir falan. Dedim, yəni, həyatımda hər şey pisdir deyərkən nə pisdir tam olaraq? Sağlamlığımızda bir problem var. Deyir, yox, sağlamlığımda bir problem yoxdur. Deyirəm, okey, bəlkə ailədə falan bir problem yaşayırsınız. Deyir, yox, ailədə də bir problem yoxdur. Kariyerə həyatımız, orada da bir problem yoxdur. Deyirəm, bəs nədə problem var? Deyir, bəxtim yoxdur. Mən, məsəl üçün, mağazaya gedirəm, bir paltar görürəm, deyirəm ki, bunu mən evdən pul götürüb gəlib alacağım. Evdən gəlib pul götürüb gəlirəm, görürəm, həmin şey satılıbdır, paltar satılıbdır. Görürsünüz nə qədər bəxtsiz insana. Baxın, bu sizin də tez-tez düşdüyünüz xətalardan da adamın sağlamlığı yaxşı, ailəsi yaxşı, kariyerası yaxşı, amma bəzi hallarda belə tərs bir durumlarla qarşılaşıbdır deyə bir mənim heç nədə bəxtim gətirmir. Belə bir şey yoxdur. Bilirsiniz, bizim bu bəxt məsələsinə gələndə də zaten biz baxmalıyıq ki, nəyi referans alırıq? Yəni, bəxtim var, bəxtim yoxdur deyərkən nəyi referans alıb və bəxt səviyyəmizi nə ilə ölçürük? Tutaq ki, bəli, siz deyə bilərdiniz ki, mən Kanadada doğula bilərdim, Azərbaycanda doğulmuşam, mənim bəxtim gətirməyibdir. Amma eyni zamanda biz bilirik ki, dünya əhalisinin tam olaraq yarısı Afrikada doğulur və siz təsadüfən, sırf təsadüfən dünya əhalisinin digər ikinci yarısına daxil ola bilərdiniz və bu dəqiqə Afrikada azlıq çəkənlərdən biri ola bilərdiniz. Yəni, ona görə də bəxtim yoxdur, bu şey yaxşıdır və yaxud da pisdir deyərkən nəyi referans aldığınız, nəyi istinad aldığınız önəmlidir və o dediyiniz şey həqiqətən mi pisdir, həqiqətən mi yaxşıdır, buna diqqət eləmək lazımdır. Yəni, baxın, məsəl üçün, yəqin ki, siz də belə bir insanlarla qarşılaşmışsınız ya da bəlkə özünüzün də başına gəlibdir. Nəsə bir şey olur, uğursuzluq olur, siz bu baş verdiyi dövrdə özünüzü pis hiss eləyirsiniz. Deyirsiniz ki, bu naxaq olduğu mən istəmirdim falan, amma sonra işlərin axını gəlib elə fırlanır baş verir ki, siz deyirsiniz ki, yaxşı ki, bu o vaxt olmuşdu. Yəni, nə demək istəyirəm?
tez nəticə çıxarmağa tələsməyin. Bir şeyi yaxşı və ya pis adlandırmağa tələsməyin. Eyni məsələni biz əsəb problemində də görə bilirik. Tutaq ki, sizə əsəbləşdirən bir insan var. Yəqin ki, hər birinizin həyatında var da belə insanlar ki, sizin əsəblərinizdən oynayırlar, sizin zəhləvizi tökürlər, belə deyək. Və bu sizə əsəbləşdirən insanlar, sizə əsəbləşdirən hərəkətlər etdikləri zaman siz neynəməyə başlayırsınız? Bütün günü, hətta bəzən bütün həftəni ya da bütün ömrü onlar haqqında düşünərək yaşayırsınız. Bunu siz eləyirsiniz. Həmin adam bir şey elədi, çıxdı, getdi. Siz o mövzunun üzərində qalaraq, onu düşünərək, beyninizə salaraq, həftələrlə, aylarla onu düşünərək özünüz özünüzü əsəbləşdirən sizsiz. Fərqindəlik məsələsi sizi əsəbləşdirən həmin insan deyildi. Həmin insan bu hərəkət edən insandır. Sizi əsəbləşdirən şey onun etdiyi ilə bağlı olan düşüncələriniz idi. Və siz sırf bunu düşündüyünüz üçün sizin təzyiqiniz artır, şəkəriniz artır, qanınızda adrenalin miqdarı. Baxın, buna görə mən başla dedim seçim məsələsi. Yaxşı hiss etmək və yaxud da pis hiss etmək sadəcə bir seçim məsələsidir. Necə eləyə bilərsiniz? Baxın, birini əsəbləşən zaman biz adətən həmin insanı müxtəlif belə mənfi sözlərlə etiketləməyə meyl edirik. Tutaq ki, nə sözlər deyirik həmin insan haqqında? Alçaq deyirik, çobut deyirik, nə bilim, şərəfsiz deyirik və s. Bu cür mənfi etiketlərlə onu etiketləyirik. Əslində, bir insana bu cür mənfi etiketlər qoyan zaman onu tamamən bir şeytani obraza salırsınız. Yəni, tutaq ki, bir insana dediniz ki, bu nə alçaq insandır? Belə bir cümlə dediniz. Burada həmin insanı alçaq sözü ilə etiketlədiyimiz üçün, yəni bu insan tək xüsusiyyəti alçaqlıqdır. Bu insan pis insandır, alçaq insandır. Belə bir etiket vurursunuz və onun alçaq insan olduğunu düşünmək biz sizin bədənivizdə elə bioloji reaksiyalar başladır ki, bu cümləni başdan alıram, təkrar diqqətinizə çatdırmaq üçün. Həmin insanın alçaq olduğunu düşünməyiniz, sizin bədənivizdə elə bioloji reaksiyalar başladır ki, siz əsəb deyilən duyğunu hiss eləyirsiniz. Amma gəlin baxaq, bu düşüncə nə qədər məntiqli bir düşüncədir? Bir insan alçaq, şərəfsiz, kobud ola bilərmi? Ola bilməz. Heç bir insan alçaq deyil, heç bir insan tənbəl deyil, heç bir insan məsuliyyətsiz deyil, heç bir insan kobud deyil. Hə, indi təxminən beyninizə fikirləşirsiniz ki, necə yəni deyil, axı mən tanıdığım filan kəs var, o konkret pis insandır, necə yəni deyil? Deyil, o pis insan deyil, o sizə pislik eləmiş insandır, o sizə əsəbləşdən hərəkət edən insandır. Bir insan tamamilə bir şey ola bilməz. Bizim insan olaraq varlığımız o qədər mürəkkəb bir varlıqdır ki, bizim heç birimiz bir sözlə təsvir oluna bilmərik. Hətta nəinki biz, dünyadakı heç bir şey bir sözlə təsvir oluna bilməz. Siz indi deyə bilərsiniz ki, necə yəni heç bir şey bir sözlə təsvir oluna bilməz? Məsələn, mən təsvir eləyə bilərəm, yarpaq yaşıl rənglədir. Faktiki yarpaq yaşıl rənglədir də, mən təsvir elədim bunu. Amma yox, yarpaq həmişə mi yaşıl rəngdədir? Payızda sarı olur, bəzi ağaclar var ki, onlar ümumiyyətlə yarpaqları qırmızı rəngdə olur. Ya da siz sarı bir eynək taxsaz, yarpaq yenə də yaşıl rəngdə mi görəcəksiniz? Ya da arılar üçün də mi yarpaq yaşıl rənglədir? Bilirsiniz, arılar rəngləri bizdən fərqli görürlər. Hə, o zaman yarpağın yaşıl rəngi olması da subyektivdir. Yəni, sizə görə, sizin beyninizin işləmə tərzinə görə siz yarpağı yaşıl rəngdə görürsünüz. İndi düşünün ki, yarpaq kimi bir misalda belə, sadə bir misalda belə bu cür fərqliliklər yaranırsa, insan olaraq mükəmməl bir varlıq, mükəmməl deməyək, mürəkkəb bir varlıqda necə bu cür fərqliliklər yarana bilir? Biz, heç birimiz, məsuliyyətsiz, tənbəl, bacarıqsız, qorxaq və yaxud da digər şeylər deyilik. Biz bəzən məsuliyyətsizlik edən, bəzən tənbəllik edən, bəzən çobutluq edən, bəzən pislik edən insanlarıq, bəzən qorxaq olan insanlarıq. İstənilən insanda siz bunu görə bilərsiniz. Eyni bir insan bəzi situasiyalarda qorxaq kimi davranır, bəzi situasiyalarda cəsarət nümayiş elətdirir. İndi bu insan qorxaq oldu yoxsa cəsarətli? Ya da eyni bir insan bəzən mədəni davranır, bəzən kobudluq eləyir. İndi bu insan mədəni oldu, yoxsa kobud? Dolayısıyla bu cür sözlər, bu cür sifətlər situativdir. Sadəcə bəzi situasiyalar bütöv bir insana əhatə eləyə bilməz. Və siz bir insanı kobud olaraq deyək ki,
tərif elədiniz. Amma bəlkə də o insan heç çobuq deyildi. Prosto həmin gün, məsələn, pis tərəfindən oyanmışdı, nəsə problemləri var idi, ona görə çobuqluq eləmişdi. Ya da bəlkə siz ondan inciməzdən əvvəl o sizdən incimişdi. Hə, burada belə bir məsələ ortaya çıxır. Yox, axın, mən haqlıyam, o haqsız. Baxın, haqlılıq məsələsi. İnsanların düşdüyü yanılqılardan biridir və eyni zamanda daxili huzuru məhv edən şeylərdən biridir. Birincisi, haqlılıq anlayışı çox subyektiv və nisbi bir anlayışdır. Biz bilmirik ki, ümumiyyətlə, kimə haqlı deyək, kimə haqsız deyək. Haqlılıq məsələsi istənilən halda, yəni, baxış bucağından asılı olaraq dəyişə bilir. Məsələn, gün gəlin təbiətə baxaq. Fərz eləyək ki, bir şir ceyranı parçalayır, yeyir. Bu ceyranı haqsızlıqdır, şir ceyranın yaşama haqqını əlindən alır. Amma siz həmin şirin bir gün, iki gün ərzindəki həyatına baxsanız, onun nə əzablar çəkdiyini, acından öldüyünü və çox taqətsiz vəziyyətə düşdüyünü görsəz, həmin şir ceyranı parçalayıb yiyəndə şirin yerinə siz də sevinərdiniz. Yəni, bu şir haqqında bir film olsaydı, şiri haqlı görərdiniz. Ceyran haqqında bir film olsaydı, ceyranı haqlı görərdiniz. Və bu istənilən situasiyalarda keçərlidir. Məsələn, deyək ki, misalı filmlərdən vermişkən, bunu deyim. Tutaq ki, siz bəzən bir filmə baxırsınız, filmdəki baş obraz pis bir obrazdır, yəni pisliyə eləyən bir obrazdır, amma film olaraq onun taliyyəyi göstərildiyi üçün siz bilirsiniz ki, bu hansı travmalar alıbdır, hansı əzablar yaşayıbdır ki, nəticədə belə olubdur və həmin insandan empatiya qurursunuz, onun elədiklərinə əsəbləşmirsiniz, əksinə onun halına acıyırsınız. Misal, bir neçə il bundan əvvəl çıxan Joker filmi bunun ən gözəl nümunələrindən biridir. Və eləcə də bu insanlarda, yəni real həyatdakı qarşılaşdığımız insanlarda da keçərlidir. Siz biri ilə mübahisə eləyəndə mən haqlıyam, o haqsız triplərinə girirsiniz. Amma buna kim qərar verir? Siz nə bilirsiniz ki, siz haqlısınız? Həs, buna görə mən başa düşürəm, sizin çox qəşəng arqumentləriniz var. Amma eyni arqumentlər onda da var və nəticədə siz ikiniz də ikinizə görə haqlısınız. Ona görə biz bu haqlılıq anlayışını beynimizdən çıxarmalıyıq və sadəcə bəzi şeyləri qəbul eləməliyik. Bir şey bizim istədiyimiz kimi olmaya bilər. Bir şey bizim hiss elədiyimiz kimi olmaya bilər. Bu həyatın normal axınıdır. Və sizi incidən həyatın normal axınının başqa cür olmasını tələb etməyinizdir. Ki, bu çox irrasional bir şeydir. Siz həyatdan başqa cür olmasını tələb eləyə bilməzsiniz. Məsələn, bu yaxınlarda, bu mən keçən dəfə öz Facebook əkauntumda da yazmışdım. Deməli, bu yaxınlarda bir məşhurun maşının üstünə ağac aşıbdı və o məşhur da ağlayır, verdişdə deyir ki, ayda, mən o maşını zorla almışdım, o mənim maşınımın üstünə aşmamalı idi falan. Baxın, o mənim maşınımın üstünə aşmamalı idi deyəndə nədir məsələ? Yəni, o başqasının maşınının üstünə aşmalı idi da. Məsələ budur, yəni mən olmamalı idim, o başqasına aşmalı idi. Sanki yəni, ağacın belə bir qəsdi qərəzliyi var da, iməyində bunun maşının üstünə aşın falan. Ağac üçün nə fərqi var ki, prosto külək olubdur, ağac aşıbdır. Burada niyə görə sizə olmamalı idi ki? Başa düşürsünüz, yəni tutaq ki, ya da siz bir xoşa gəlməz bir hadisə ilə qarşılaşırsınız, deyirsiniz, bu belə olmamalı idi. Baxın, çox üzr istəyirəm. Amma dünyanın təbii gedişatı üçün sizin nə hiss elədiyinizin bir önəmi yoxdur. Bir şeylər sadəcə olur, sadəcə baş verir. Yəni, bir şeylər bu həyatda sadəcə var. Siz də bu həyatdasınız və onlarla qarşılaşa bilərsiniz. Və bunları sadəcə qəbul eləməyiniz lazımdır. Yəni, bəzi şeylər, bəli, razıyam, bəzi şeyləri dəyişdirə bilərsiniz. Amma bəzi şeyləri dəyişdirə bilməzsiniz. Tutaq ki, hər hansı bir sahədə uğur qazanmaq istəyirsiniz, bəyək mən ən başa dediyim misal kimi, sınayırsınız, alınmır, getdik ki, özünüzü təkmilləşdirə, baxır ki, o sahədə uğur qazana bilərsiniz. Amma tutaq ki, boyunuz balacadır və bu sizi narahat eləyir. Bunu artıq qəbul eləməlisiniz. Boyunuzu uzatmaq üçün edə biləcəyiniz bir şey yoxdur. Yəni, izah eləyə bilirəm fikrimi. Bu baxımdan bəzi bilirsiniz. Bayaq canlı yayında da dedim mən bu cümləni, indi yenə orada dinləməyənlər üçün təkrarlamaq istəyirəm. Amerikada anonim alkoqoliklərin belə bir duası var, hər toplantıya başlamazdan əvvəl belə bir dua edirlər. Deyirlər ki, Tanrım, sən mənə dəyişdirə biləcəyim şeyləri dəyişdirə bilmək üçün cəsarət ver, dəyişdirə bilməyəcəyim şeyləri qəbul etmək üçün səbir ver və bu ikisi arasındakı fərqi anlamağım üçün ağıl ver.
Bəli, bu sonuncu bizim ən çox ehtiyacımız olan şeylərdən biridir. Dəyişdirə biləcəyimiz və dəyişdirə bilməyəcəyimiz şeylərin arasındakı fərqi anlamaq üçün bizim ağla ehtiyacımız var. Və bu ağlı çox istifadə eləməliyik. Nəticədə bizim hüzurumuz bu ağlın, bu məntiqi yanaşmanın içərisində gizlənir. Məntiqi yanaşma demişkən, diqqət elədisə, danışığım boyunca mən heç vaxt yalançı təsəllilərdən istifadə eləmədim. Yəni demədim ki, özünüzü pis hiss eləyir. Özünüzü pis hiss eləyən zaman deyin ki, "Ah, həyat gözəldir, bax çiçəklər, güllər, ah, günəş çıxdı falan." Belə şeylər fikirləşin demədim. Çünki siz özünüzü pis hiss eləyəndə günəşin hansı qucaq altında çıxması sizə maraqlı deyil. Mən sizə düşüncələriniz arasındakı irrasionallığı aradan qaldırmaq haqqında danışıram. Və burada əlbəttə ki, qəbullanmaq, seçim və dəyişmək. Bu üç şeyi biz ağlımızda tutmalıyıq. Biz amma yaşayanda öz daxilimizə yönəlməkdən ziyadə nəyə yönəlirik? Kənarımızda baş verən dünyaya. Və kənarımızda baş verən dünyanın da ən önəmli ünsürlərindən biri zamandır. Bizim üçün zaman nədir? Zaman üç xəttdən ibarətdir. Keçmiş, indiki və gələcək. Düzdürmü? Deyil. Diqqət eləsəz, həyatınızda heç bir zaman keçmiş və gələcək olmayıbdır. Bəlkə indi saçmaladığımı düşünürsünüz, amma indi izah eləyəcəm. Hər şey indidə baş verir. Bir fikirləşin, nə vaxtsa bir şey keçmişdə olubdur? Yox. Nə vaxtsa bir şey gələcəkdə olubdur? Yox. Baş verən hər bir şey indidə baş verir. Hə, indiki anın indisindən, o vaxtki anın indisinə diqqət edərkən bunu keçmiş adlandıra bilərsiniz. Amma o vaxtki anın indisində olanda bu indi idi. Adından da göründüyü kimi. Hər şey indidə baş verir və önəmli olan tək şey hal-hazırda indi baş verən şeylər üzərində fərqindəlik qazanmaqdır. Diqqət eləyin, fərqindəlik sözünü istifadə eləyirəm, hakimiyyət sözünü istifadə eləmirəm. Çünki həyatda bizim out of control dediyimiz, yəni kontrol xaricimizdə olan bəzi şeylər var. Biz hər şeyi nəzarət eləyə bilmərik. Bütün ehtimalları nəzərə alıb onun qarşısını ala bilmərik. Amma baş verən şeylərin bizim beynimizə necə təsir etməsi bizim əlimizdədir. Xoşbəxt həyat güya nədir ki? Xoşbəxt həyat, sözünü iki hissəyə bölək, həyat və xoşbəxtlik kimi. Xoşbəxtlik nədir ki? Xoşbəxtliyin bir tərifini bilən varmı? Yox. Sadəcə bizim özümüzü xoşbəxt hiss elədiyimiz bəzi anlar var. Və bu xoşbəxt hiss elədiyimiz anların sayı çox olanda biz ümumi həyatımızı xoşbəxt həyat olaraq adlandıra bilirik. Bu tərifi bir də təkrarlayıram. Sayı çox olanda biz bunu xoşbəxt həyat adlandıra bilirik. Və bu gördüyümüz kimi an məsələsi var. An indi baş verən bir şeydir. Yəni siz keçmişin və gələcəyin qayğısına qalmaq əvəzinə indiyə fokuslansaz və indiki anı yaşamağa çalışsaz, indiki anda özünüzü yaxşı hiss eləməyə çalışsaz, bu yaxşı hiss elədiyiniz indiki anların birləşimi xoşbəxt bir həyatı sizə bəxş eləyəcək. Amma biz nə edirik yaşayan zaman? Heç biz yaşayışımıza yaşayış demək olarmı? Yox, biz yaşamırıq, biz həyatı yola veririk. Bəli, əksəriyyətimiz həyatı yola veririk. Məsələn, səhər açılır, yeməyimizi tez-tez yeyirik ki, bitək, əynimizi geyinək və işə yola düşək. Və evdən işə doğru yolu gedərkən işə çatmaq haqqında düşünürük. İşə çatırıq, başlayırıq işləməyə və bu zaman nəsə haqqında düşünürük. İş günü bitəndən sonra yolda yenə evə çatmaq haqqında düşünürük. Bəzilərimiz düşünür ki, evə çatanda filan şeylər eləyəcəm ya da filan yeməyi bişirəcəm falan. Diqqət eləsəz, həyatı həmişə bu şəkildə yaşayırıq. Yəni, həmişə deməyək də, bir çoxumuz əksər hallarda bu şəkildə yaşayırıq. Həmişə bir sonrakı anı düşünərək, bəs bugünkü anı kim fikirləşəcək? Bunu niyə yaşayırıq biz? Əgər həmişə bir sonrakı anı düşünəcəksə, indiki anı niyə fikirləşirik? Mənim çox sevdiyim Peaceful Warrior filmində belə bir səhnə var. Deməli, orada bir qoca kişi cavan oğlana bəzi dərsləri vermək istəyir və deyir ki, gəl sənə səhər saat 6-da bağa çıxaq, o bağın zirvəsində sənə elə bir möhtəşəm bir şey göstərəcəm ki, sən bütün həyatın dəyişəcək. Oğlan da həvəslənir də, deyir, nə zor, gedim görək, bu mənə göstərəcək dağın başında. Ofşun, bunlar bir 3 saat dağa çıxırlar. Bütün bu dağa çıxma müddətində də oğlan çox həvəslidir ki, dağın zirvəsinə çatanda mən elə bir şey anlayacam ki, o mənim bütün həyatımı dəyişəcək.
Və bunlar dağın başına çıxırlar. Oğlan deyir ki, hə, okey, indi mənə göstərəcəksən. Kişi yerdən bir dənə daş alır, deyib bunu. Oğlan deyir ki, türklər demiş, yəni daşın eyniyim ki, mən bundan mənim həyatım necə dəyişəcək ki? Deyir, heç nə, prosto bu daşı göstərəcəkdim. Deyir, zarafat eləyirsən, bu boyda 3 saatli yolu çıxırıq, bundan ötürü ki, mənə daş göstərəsən. Deyir, bəli, yəni fərqindəyəm, sənə çox mənasız bir şey göstərdim dağın zirvəsində. Amma sən nə qədər ki, bu çıxışa bir məna verirdin, bu 3 saat boyunca dağa çıxdığın müddətdə özünü çox yaxşı hiss eləyirdin. Yəni, bəzən önəmli olan yolun sonu deyil, yolu getməyin özüdür. Bəzən önəmli olan bir şey qazanmaq deyil də, həmin şeyi qazanmaq üçün elədiyiniz mübarizədir. Bu arada filmin adı Peaceful Warrior, huzurlu sav döyüşçü, belə deyək də. Yəni, bəzən sadəcə yolun özü bizim üçün maraqlıdır. Hətta bəzən deməzdim, mən buna çox vaxt deyərdim. Necə yolun özü maraqlıdır? Gəlin sizə başqa bir misal verim. O vaxt Osmanlı Sultanı Murad, deməli, uşaqlıqdan bəri və axır ki, bu arzusuna çatır, Bağdadı fəth eləyir. Bağdadı fəth eləyəndən sonra çıxır belə atla Bağdadın şüşələrində gəzməyə və orada qayıdır ki, elə bil Bağdadı fəth eləmək Bağdadın özündən daha gözəlmiş. Bəli, sizin həyatınızda da bu keçərlidir. Bəzən siz də öz Bağdadlarınızı fəth edərkən daha çox zövq ala bilərsiniz. Nəinki həmin Bağdadın özünə nail olan zaman. Bəli, bura çox qəşək bir cümlə yazdılar. Xoşbəxtlik məqsədi deyil. Və burada da yenə bayaqçı məsələyə indiki ana fokuslanmağı nəzərdə tuturuq. Və indiki ana fokuslananda bizim daxili aləmimizdə də bir təlatum baş verir axı. Bu, mənim danışdığım qədər asan bir proses deyil. Bizim ego dediyimiz bir daxili strukturumuz var. Bu ego neyinir bizə? İlk işi bu egonun bizim həyatımıza və bizə dair bəzi anlayışları verməkdir. Məsələn, mən kiməm sualı? Hər biriniz bu sualı bu dəqiqə olmasa da ən azı təlim bitəndən sonra cavablandırmağınızı istəyirəm. Mən kiməm? Bu suala necə cavab verərdiniz? Bax, sizi siz eləyən şey nədir? Necə cavab verərdiniz bu suala? Bir neçə variantınızı aşağıda yaza bilərsiniz. Sizi siz eləyən şey nədir? Mən kiməm? Hə? Siz kimsiz? Əslində, siz kimsiz? Sual düzgün sual deyil. Siz nəsiz? Belə cavab verək. Aha, düşüncələrimiz deyə bir cavablar yazıldı. Əgər sizi siz eləyən şey düşüncəvizdirsə, o zaman düşüncəviz dəyişəndə daha siz olmayacaqsınızmı? Ya da sizi siz eləyən şey mərhəmətlivizdirsə, ya da hər hansı bir xarakteri xüsusiyyətlivizdirsə, həmin xüsusiyyət dəyişəndə daha siz olmayacaqsınızmı? Peşə ya da məqsədlər, məqsədləriniz dəyişsə, siz olmayacaqsınızmı? Bədəniniz estetik əməliyyatdan dəyişə bilərsiniz, artıq siz olmayacaqsınızmı? Baxın, bu sualı istənilən halda verəcəm. Mən kiməm sualına necə cavab verirsinizsə verin, bu sualı verəcəm. Həmin o dediyiniz şey dəyişsə, daha siz olmayacaqsınızmı? Xeyr, olacaqsınız. Bəs yaxşı, o zaman bu suala biz necə cavab verək? Baxın, əslində biz hamımız heç kimik. Bəli, heç kimik. Bunu necə istəyirsiniz, başa düşün. İstədiyiniz mənada başa düşəndə bu doğru gəlib çıxır. Biz əslində heç kimik və eyni şəkildə heç nəyik. Biz sadəcə varıq. Sadəcə, prosto varıq biz. Biz varlığın özüyük. Amma ego neyiniyir? Ego bizə daima müəyyən xüsusiyyətləri verməyə belə deyək də verməyə çalışır. Məsəl üçün mənim egom mənə deyir ki, Fuad, sən psixoloqsan. Mən psixoloqam mı? Xeyr, mən psixoloq deyiləm. Mən insanam. Psixoloq mənim ixtisasımın adıdır. Mənim ixtisasım psixologiyadır. Mən özüm psixoloq deyiləm. Ya da deyə bilərik ki, tutaq ki, mən kişiyəm ya da qadınam. Xeyr, biz kişi və qadın deyilik. Kişi və qadın bizim cinsiyyətimizin adıdır. Bizim varlığımızı təsvir eləmir o söz. Bugündən insanlar əməliyyatlarla cinsiyyətlərini də dəyişdirirlər. Amma varlıqları sabitdir. Var olmağa hələ də davam edirlər. Bəli, biz varlığın özüyük. Birinci insan heç nə olduğunu qəbul eləməlidir. Niyə görə heç nə olduğunu qəbul eləməlidir? Çünki yalnız heç nə olduğunu qəbul edən insanlar hər şey olmaq haqqına sahibdirlər. Əgər bunu eləməsəz, özünüzə hər hansı bir sözü aid eləsəz, mən filan şeyəm.
tipli sözü aid eləsəz, nəticə necə olacaq? Başqa cür olmağı özünüzə yaraşdırmayacaqsınız. Və başqa cür olanda özünüzə deyəcəksiniz ki, bu belə olmamalıydı. Mən bunu etməməliyəm. Tutaq ki, fərz eləyək ki, siz özünüzü hər hansısa bir işdə professional görürsünüz. Tutaq ki, düşünürsünüz ki, mən yaxşı HR-a, mən yaxşı buhalter, nə deyirlər, mühasibə. Əgər bu şəkildə düşünürsünüzsə, baxın, diqqət elədiniz, burada özünüzə müəyyən sözləri aid elədiniz də. Siz bunlara tərs davrananda, yəni tutaq ki, işinizdə səhvliyə yol verdiniz, ya da bugündən havamızda deyildiniz, yaxşı futbol oynaya bilmədiniz, əzab çəkəcəksiniz, deyəcəksiniz ki, özünüzə, öl qutar, bu nədir, sənə də əlindən heç bir iş gəlmir. Fikir verin, yenə də, bayaqki cümlə. Heç bir iş gəlmir. Bir ümumiləşdirmə eləyirsiniz. Əslində, dünyada elə bir insan yoxdur ki, o əlindən heç bir iş gəlməsin. Amma siz sırf özünüzdən bir gözləntiniz, bir tələbiniz olduğunuz üçün mən belə olmalıyam, o bayaqçı malım əlilər, mən belə olmalıyam dediyiniz üçün onun tərsi ilə qarşılaşanda əzab çəkməyə başlayırsınız. Və nə deyirsiniz? Mən səhv etməməliydim, mən belə olmamalıydım. Xeyr, elə bir şey yoxdur. Siz insansız. Mən hər gün terapiya otağında bu cümlələrlə çox qarşılaşıram. Pasiyentlərim çox vaxt mənə deyirlər ki, mən səhv eləməməli idim. Mən bunu bilirdim, mən ağıllıyam, mən savadlıyam, mən bu səhv eləməməli idim. Deyirəm, okey, bir dəqiqə dayanaq. İnsanlar səhv eləyə bilir, deyirlər, hə, eləyə bilirlər. Siz insansınız, bəli, mən insanam, dolayısıyla siz də səhv eləyə bilərsiniz. Bax, bayaqki cümləmi təkrarlamaq istəyirəm. Yalnız heç nə olduğunu qəbul edən insanlar hər şey olmaq haqqına sahibdirlər. Bir dəfə yadımdadır, mən Instagramda, storymdə Eminem'in bir repini paylaşmışdım. Axşam vaxtıydı. Eminem'dən bir rep paylaşmışdım. Mənə belə bir mesaj gəlmişdi ki, siz necə psixoloqsunuz ki, rep dinləyirsiniz? Mən də ona cavab vermişdim ki, iş saatim bitibdir. Yəni, hal-hazırda psixoloq deyiləm. Əslində, bayaqçı cümləmi deyərkən, məhz bunu nəzərdə tuturdum. Özünüzə hər şey olmaq haqqını verməkdən. Təbii ki, bu o demək deyil ki, siz bunu qəbul etsəz, çoxlu səhvlər eləyəcəksiniz ya da səhvlərinizdən nəticə çıxarmayacaqsınız. Xeyr, hər biriniz ağlı başında olan normal insanlarsınız. Zaten siz o çıxarmağınız gərəkən dərsləri çıxarırsınız. Amma o çıxarmağınız gərəkən dərsləri çıxarmaq üçün səhvlər etməlisiniz və o səhvləri edəndə mən bu səhvləri etməməliydim deyə düşünməməlisiniz. Məsəl üçün, elə bu rep məsələsini misal çəkmişkən, başqa bir şey deyim. Həmişə insanların psixoloqlardan gözlədikləri bir şey var da. Psixoloqlar həmişə xoşbəxt olmalıdırlar, həmişə belə gülümsəyərək gəzməlidirlər, belə bütün enerji falan bizdədir, elə bilər, biz belə ərmişik, da, aydınlanmışıq falan kimi düşünürlər. Əslində, elə deyirlər. Ortalama bir insan normal həyatında nə qədər kədər yaşayırsa, nə qədər narahatçılıq yaşayırsa, biz də o qədər yaşayırıq. Mənim səsim yaxşı gəlir. Kimsə bir yazsın. Məndə burada bəzi ekran qaralma oldu. Aha, okey. Bəli, normal insan nə qədər bir kədər yaşayırsa, ya da həyəcan yaşayırsa, ya da hansısa melanxolik havaya girirsə, biz də onu yaşayırıq. Bizim də yəni elə musiqilər var ki, onu dinləyəndə bir melanxolik havaya giririk. Bəzən səhərdə yuxudan duram, mən görəm, məsələn, yağış yağır, belə hava tutqundur, belə özümdən belə triplərə falan girirəm də, lirik musiqilərə qulaq asıb ağlamaq falan istəyirəm. Ya əslində belə şey istəmirəm ki, istəyə də bilərəm. Yəni, normalda istəmirəm, amma sabahları məsələn istəyə bilərəm. Biz buna görə həm özümüzə, həm də ətrafımızda olan digər insanlara hər şey olmaq haqqını verməliyik. Və biz bu haqqı verəndə nə özümüzə deməyəcəyik ki, bunu mən eləməməliyəm, nə də bir başqasından bunu gözləməyəcəyik. Başa düşəcəyik ki, bəzi şeylər ola bilir. Məsəl üçün, insanların belə deyək də, o şəxsi fəlsəfələri, düşüncə tərzləri, həyat tərzləri fərqlidir. Kimsə düşünə bilər ki, məqsədə çatmaq üçün hər yol mübahdır və öz məqsədinə çatmaq üçün sizi asanlıqla zərbə altında qoya bilər. Baxın, siz nə deyəcəksiniz bu zaman? Deyəcəksiniz ki, görsən mən nə axmağım, güvənmişəm. Üzr istəyirəm.
Məsəl üçün, insanlar belə bir situasiyalara düşəndə dedikləri cümlələrdən biri, düşündükləri şeylərdən biri budur. Mən nə qədər axmağam, kül başıma, gör kimə güvənmişəm falan, mən də adam tanıya bilmirəm. Baxın, bu haqsızlığı özünüzə eləməməlisiniz. Bəzi insanlar var ki, onların prosto həyat tərzi belədir, həyat fəlsəfələri belədir. Və siz nə etməyinizdən asılı olmayaraq bu cür insanlardan qarşılaşa bilərsiniz. Bəlkə bugün yox, bəlkə sabah yox, amma nə vaxtsa qarşılaşacaqsınız. Ona görə də biraz özünüzə daha çox rahatlıq verməlisiniz, daha çox hüzur verməlisiniz. Məsəl üçün, insanlar özlərini sıxmağa meyillidirlər. Xüsusilə də bizim kimi şərq cəmiyyətlərində o bu şərqin fəlsəfəsindən doğan bir həmişə özünə yönəlmə, özünü günahlandırma, özünü tənqid etmə kimi fikirlər olduğu üçün insanlar özlərini sıxmağa yönümlüdürlər həmişə. Tutaq ki, insanlar bəzən deyirlər ki, mən falan kəsdən incidim, amma mən biləm ki, bu boş şeydir incimişəm, mənə də belə hər şey xətrimə deyil, mənası səbəbə görə incimişəm. Ya da falan kəsin bu hərəkət xoşuma gəlmədi, amma heç deməyə dəyməz, ya özüm də başa düşürəm ki, elə belə məsələdir. Amma niyə? Niyə özünüzə bunu eləyirsiniz ki? Niyə öz hisslərinizi, öz düşüncələrinizi, öz həyatınızı bu qədər alçaldırsınız ki, kiçildirsiniz ki, axı siz insansınız, sizin hissləriniz var. Həkiminsə üçün, hətta bəzən çoxluq üçün mənasız gələn bir şey sizin üçün çox mənalı ola bilər. Bundan niyə qaçınırsınız ki? Bilirsiniz, biz insan olduğumuzu və insan olduğumuz üçün də bəzi o təbii xüsusiyyətlərə sahib olduğumuzu qəbul eləməliyik. Yəni, birinci, özümüzü qəbul eləməliyik. Biz bəzən çox mənasız şeylərdən zövq ala bilərik. O şeylərin mənasız olması bizim onlardan zövq aldığımız gerçəyini dəyişdirmir. Və əgər siz bir şeydən zövq alırsınızsa, bunu eləməlisiniz. Misal, mən uşaqlığımdan bəri böyük bir Harry Potter fanatıyam. Və mənim evdə böyük bir Harry Potter kolleksiyam var. Hal-hazırda sizlə danışarkən tam mənim solumda durubdur və elə günü bu gün kolleksiyama yeni əlavələr eləmişəm. Bəli, mən Harry Potter fanıyam və mən böyük bir Harry Potter kolleksiyam var və bu kolleksiyaya sahib olmaq üçün yəni, çox pul xərcləmişəm, Amerikadan sifarişlər vermişəm, Warner Bros.dan sifariş vermişəm. Bəli, bu elədiyim şey çox mənasız bir şeydir. Mən anlayıram, o pulu daha mənim üçün faydalı olan şeylərə xərcləyə bilərdim ya da o enerjini daha faydalı olan şeylərə xərcləyə bilərdim və s. Bəli, hal-hazırda əynimdə olan köynək də Harry Potter köynəkdir. Amma niyə bunu eləyim ki? Əgər bu şey mənə zövq verirsə, əgər mən başımı sola çevirib, otağımın bax bu mənim yanımda yerləşən bu hissəsinə baxanda zövq alıramsa, niyə özümü bu zövqdən məhrum eləyim ki? Dolayısıyla sizə verdiyim mesaj nədir? Özünüzü, daxili dünyanızı, xarici dünyanızı və başqa insanları olduğu kimi qəbul eləyin. Olduğu kimi qəbul eləyin və irrasional gözləntilər içərisində girməyin. Mən demək istədiklərim bura qədər idi. İndi yəqin ki, suallar olacaq. Sualları cavablayarkən də başqa mövzulara toxunaram. Deməli, necə eləyirik? Əl qaldırın. Burada yəqin ki, görürsünüz, raise hand section var. Yəni, əlləri qaldırın. Mən görüb. Ya da Kənan bəy buradasa, Kənan bəy deməli. Mən özüm yönləndirirəm, Fuad bəy. Çətin olmasın deyən. Deməli, burada sualları olanlara xərç edəcəm ki, əl işarəsi var. Əl işarəsini qeyd edin ki, birinci növbədə deməli, əl işarəsi olanları mikrofonu açıq. İlk Dilara xanım sualı var. Deyəsəm, Dilara xanımın mikrofonunu yandıraq. Buyurun, Dilara xanım. İkinizdə salamlayıram. Axşamınız xeyir olsun. Bazar axşamında çox şad oldum. Fuad, Fuad müəllim deyəcəm, yəni ola bilər ki, hətta yaxşıdır və yaxud da məndən kiçikdir, amma fikirləri o qədər ürəyə yatımlı oldu ki, mən düşünməzdim ki, bu cür düşünən insanlar var. Amma Fuad müəllimə bir sual vermək istəyirəm. Biz necə eləyək ki, qarşımızdakı insanda özünü qəbul eləyə bilsin? Yəni, biz özümüzü qəbul eləyirik, Fuad müəllim. Tutalım ki, mən insanam. Müəllimə də deyiləm, psixoloq da deyiləm, ana da deyiləm, bir insanam. Qarşımızdakı insan isə bizi alçaltmaq və yaxud da əzmək fikrindədir də. Necə eləyək ki, o bizə də bir insan kimi yanaşsın?
analığımızı, müəllimliyimizi, psixoloqluğumuzu və s. bir kənara qoyaraq özümüz bizi bizim kimi qəbul eləsin, olduğumuz kimi. Bunu necə eləmək olar? Necə ona onu yumuşat eləmək olar? Anladım, anladım. Deməli, ilk olaraq Dilara xanım, təşəkkür edirəm sizə sualınız üçün və mənə təriflədiyiniz üçün. Sualınızın cavabını belə verərdim. Baxın, bir insanı dəyişdirə bilmək üçün edə biləcəyimiz heç bir şey yoxdur. Üzgünəm, bəlkə bu cavabı gözləmirdiniz məndən, amma bu həqiqətdir. Bir insanı dəyişdirə bilməyimiz üçün edəcəyimiz heç bir şey yoxdur. Amma özümüzü dəyişdirməyin yolları var və özümüzü dəyişdirəndə möcüzəvi bir şəkildə qarşımızdakı insan da dəyişir. Məsələn, deyək ki, sizin sizə hörmətsizliyi edən, sizin hisslərinizə ya da düşüncələrinizə önəm verməyən bir insan var. Bir narsistlə münasibətdəsiniz, tutaq ki, sizi həmişə tənqid eləyir, alçaldır və sizə özünüzü əhəmiyyətsiz hiss elətdirir. Nə edə bilərsiniz? Sadəcə dalaşmadan, onun o iradları qarşısında özünüzü müdafiə eləmədən, yəni bütün silahlarınızı yerə qoyaraq, sadəcə bunu edərkən nə qədər özünüzü pis hiss etdiyinizi günahlandırıcı bir dil istifadə etmədən izah eləyin. Yəni, sən bunu mənə eləməməlisən deyil də, sən bunu edəndə mən özümü pis hiss eləyirəm, bütün gün kədərli oluram, özümü dəyərsiz hiss eləyirəm, iştahım qaçır kimi səmimi formada öz hisslərinizi bildirin. Və bunu edəndə, baxın, həmişə pasiyentlər də bənzər problemlərlə gəlir. Onlara bu məsləhətləri verəndə, təbii ki, terapiyada daha uzun danışırıq bunu. Onlara bunu deyəndə deyirlər ki, yox, siz mənim yoldaşımı tanımırsınız, ya da siz mənim atamı tanımırsınız, ona neynəsəndə xeyri yoxdur. Amma, yəni, belə təvazökarlıqdan uzaq çıxacaq, həmişə haqsız çıxırlar onlar. Öz hisslərinizi danışanda qarşınızdakı insan sizdən elə bir güclə empatiya qurur ki, bacardığı qədər daha sizi incitməməyə çalışır. Ona görə də hisslərinizi ifadə etməyi öyrənin. Keçə bilərik növbəti suala, yəqin ki. Bəli, növbəti sual, Ülkər xanım sual vermək istəyir. Ülkər xanım, buyurun, mikrofonunuzu yandıra bilərsiniz. Salam, axşamınız xeyir. Çox sağ olun, gözəl çıxış idi. Hər kəsdə işdən gəlib çox geç çatdım sonlarına doğru. Sadəcə mövzunun adına uyğun olaraq belə bir sual vermək istəyirəm. Kimsə mənə nəsə deyir, mən yorğun olsam belə çalışıram ki, ona cavab verim və yaxud da onun dediklərini eləyim. Sadəcə belə bir nüans var ki, bəzən yox deyirəm də və yaxud da deyirəm ki, onlar yarım saat sonra və yaxud bir saat sonra avtomatik olaraq mənə elə bir reaksiya verirlər ki, sanki mən bu işi eləməliydim, onlara borçlu idim, amma eləmədim. Hətta yarım saat öncə də bu yaşanıbdır, evdən evə gəlmişəm, yemək yeyirəm, sizə qulaq asıram, gələn kimi birinci yeməkdən qabaq açmışam buranı və gəlib mənə nəsə demək istəyirlər. Belə baxdım, axı mən yemək yeyirəm dedim, axı mən özümə vaxt ayırmalıyam və mənə elə bir reaksiya verdilər ki, mən yenə dedim ki, bilsəl durub eləyərdim də o sifəti görməkdənsə. Bunun necə, yəni bu narahatçılığı yaşamamaq üçün nə etməliyəm? Yəni durub insana dəyişir bilməyəcəm onsuz da. Aha. Ülkər xanım, təxmin eləyirəm ki, siz genəlliklə fədakar bir insansınız və başqalarının istəklərini ya da sizdən xahişlərini daha bir öncəliyə alan bir insansınız. Çünki bacarıram. Onlar dediklərini eləyə biləcək qabiliyyətim var. Onsuz da çox vaxtda eləyirəm də. Sadəcə onlardan biraz anlayış gözləyirəm ki, gözləsinlər nə isə. Yəni, düşünsünlər ki, qarşıdakı insan nəsə yaşayır. Bəli. Amma bir şey unutmaq lazım deyil. Bir şeyi edə bilməyiniz onu etməli olduğunuz mənasına gəlmir. Bir şeyi edə bilərsiniz, amma onu prosto etmək istəməyə bilərsiniz. Bu zaman onu etməməyiniz daha yaxşı olar, çünki nəticədə etmək istəmirsiniz. Baxın, Ülkər xanımın verdiyi sualı verən bütün, bu eyniyən sualı verən bütün insanlarda mən nə müşahidə edirəm? Bu insanlar genelliklə fədakar insanlardırlar, başqalarına yaxşılıq eləməyi, başqalarına kömək eləməyi, başqalarının xahişini özlərindən hətta bir çox hallarda öncə nəzərə almağı eləyirlər və bunu etdikləri üçün daim ətraflarındakı insanlar da onlardan bunu gözləyirlər. Yəni, Ülkər xan bir dəfə bu insanlara o şeyi veribdir, o güvəni veribdir, o necə deyərlər, ustanovqanı verib ki, bəli, mən sizin xahişlərinizi yerinə yetirəcək insanam və onlar da bunu, yəni Ülkər xanımın bir vəzifəsi olaraq algılamağa başlayırlar və deyirlər ki, hə də eləməlidir və eləmirəm deyəndə, ax, gözləntilər başqadır ki, necə eləmirəm, eləməlidir, bir aqressiya falan sərgiləməyə başlayırlar. Birinci olaraq Ülkər xanımın
etməli olduğu şey insanlara mən o insan deyiləm mesajını verməkdir. Okey, indiyə qədər belə idim, amma day deyiləm. Mən artıq, mənim də istəklərim var, mənim hislərim var, mənim şəxsi həyatım var. I am sorry, hər zaman sizi düşünmək məcburiyyətində deyiləm, özümü də düşünməliyəm. Və bunu edərkən qətiyyən vicdanınız sızdamasın. Çünki yalnız özü huzurlu və xoşbəxt olan insanlar başqalarını xoşbəxt edə bilər. Əgər siz özünüzə kömək etməmisinizsə indiyə qədər, bir başqasına kömək edə bilməyəcəksiniz. Edəndə də bu kimi problemlər ortaya çıxacaq. Ona görə də insanlara, yəni özümüz istəyimiz xaricində, onların xaricində olduqda onlara yox deməyə başlayın. Yəni bu şey deyil ki, niyə yox deyim ki, axı edə bilirəm falan. Okey, əgər etmək sizi narahat hiss eləməyəcəksə, edən zaman, yəni bu təlimə qoşulub bu sualı verməyəcəksinizsə, edə bilərsiniz. Amma bu sizi narahat eləyirsə, özünüzü bir növ istifadə edilmiş kimi hiss eləyirsinizsə, yox deyin. Prosto elə o cür hiss edirəm. Bəli, bəli. Sadəcə insanlara o mesajı ötürün ki, onlar sizdən fərqli gözləntilərə girməsinlər. Özünüzdə o cür hiss eləməyin, çünki siz insansınız. Hər birimiz bu həyata xoşbəxt olmaq üçün gəlmişik, başqalarını xoşbəxt etmək üçün gəlməmişik. Mən əgər özüm xoşbəxt olmasam, pasientlərimə necə fayda verə bilərəm? Özüm huzurlu olmasam, huzurlu olmağın yollarını tapmasam, pasientlərimə necə mən huzurlu verə bilərəm? Ya da heç huzuru boş verin. Mən əgər özüm kifayət qədər istirahət eləməsəm, kifayət qədər beynimi dincəltməsəm, necə gedib işləyib pasientlərə də fayda verə bilərəm? Heç cürə. Ona görə də unutmayın, başqalarına yaxşılıq eləmək istəyirsinizsə belə, birinci özünüzə yaxşılıq eləyin. Çünki yalnız özünə yaxşılıq edən insanlar başqalarına yaxşılıq eləyə bilərlər. Çox sağ olun, Fadiyə. Təşəkkür edirəm. Çox sağ olun. Növbəti sual. Növbəti sual. Nəzrin xanım. Buyurun, mikrofonunuzu yandırın, zəhmət olmasa. Səsiniz xeyir. Səsim gəlir. Hər vaxtınız xeyir. Birincisi, bəli, bəli, gəlir. Seminara görə. Mən belə bir sual vermək istəyirdim. Əgər bir insan depressiyadadırsa və belə deyək, heç nədən zövq almırsa, həyatı boşuna yaşayırmış kimi bir hissdədirsə, onu bir mütəxəssis kimi yox, belə yaxın dost kimi necə bu situasiyadan çıxartmaq olar? Yəni, əlbəttə, mən indi bu suala belə deyək də, bir professional nöqtəyi nəzərdən cavab versəm, depressiyada olan insan psixoterapiyaya getməlidir və peşəkar yardım almalıdır. Bu zaman, yəni, dostların da edə biləcəyi çox bir şey yoxdur. Hətta, tutaq ki, mən psixologam, mənim dostum depressiyadadırsa, mənim də ona edə biləcəyim bir şey çox olmur. Çünki nəticədə o mənə dost gözü ilə görür də, psixolog gözü ilə görmür. Amma, yəni, ən azından bəzi ipuclarını vermək olar. Məsəl üçün, depressiyada ola bilərsən, heç nə etmək istəməyə bilərsən, heç nədən zövq almaya bilərsən. Amma gündəlik rutinlər və əsk etmə, yəni gündəlik nə inəməlisənsə, onları elə, tamam, istəmirəm, ürəyimdən gəlmir, okey, yenə istəmə, amma elə. Birinci, bundan başlaya bilərik. İkinci, həyatına hər hansısa bir sahədə, istər əyləncə, istər iş sahəsində ya da təhsil sahəsində bir fəaliyyət qata bilər. Bütün bunlar fəaliyyətin qatılması və rutinlərin edilməsi beyində serotonin və dopamin mediatorlarının ifrazına səbəb olur ki, hansı ki, bu da insanı həmin o depressiv əhval ruhiyyədən çıxarır. Digər edə biləcəyi şey, onu depressiyaya salan düşüncələrini yazsın, yəni o nəyi fikirləşir ki, bu qədər bədbinləşir, düşüncələrini yazsın və o düşüncələri yazanda zaten onların bir çoxunun məntiqsiz olduğunu görəcək və o məntiqsiz düşüncələri məntiqli variantlarla qarşılaşsın, dəyişdirsin. Tutaq ki, depressiyada olan insan deyir ki, həyatda hər şey mənasızdır. Amma yəni həyatda hər şey mənasız deyil. Axı bir çox şeylər mənasız ola bilər. Mənim Harry Potter kolleksiyası yığmağım kimi bir çox şeylər mənasız ola bilər. Amma bir çox şeylər də mənalıdır. Həyatda hər şey mənalı deyil. Ya da depressiyada olan insanın düşüncəsi bayaq dediklərim heç kim məni sevmir, hər şey pisdir falan. Bunların arasındakı o irrasionallığı görmək və daha məntiqli düşüncəyə keçid eləyərək o eyni zamanda həyatına aktiv bir şəkildə əyləncələr, hobbilər, fəaliyyətlər qataraq müəyyən mənada özünə kömək edə bilər. Amma təbii ki, ən yaxşı variant terapiyaya müraciət eləməsidir. Növbəti suala keçək. Nigar xanım. Xahiş edirəm, mikrofonunuzu yandırın. Salam, axşamınız xeyirli olsun. Çox mükəmməl bir təlim idi, Fuad bəy, təşəkkür edirəm. Çox böyük aydınlanma yaşadıq. Fuad bəy,
Mən çox anladım ki, bizim düşüncələrimizin həyatımızda yəni önəmi çox böyükdür. Düşüncələrimizin və hadisələrə verdiyimiz anlamlar böyükdür. Mənim bir sualım var. Davamlı negatif düşüncələrə yəni meyilli olmaq ümumiyyətlə nəyin əlamətidir? Və ikinci hissəsi isə ondan ibarətdir ki, biz düşüncələrimizi necə dəyişərik, necə dəyişə bilərik? Bunu bir rutin şəkildə, necə deyim, şüurlu şəkildə mi dəyişməliyik? Hansı ki, iradə instrumentindən istifadə edərək? Yoxsa bunu dəyişməyin hər hansı bir təbii bir metodu varmı? Zəhmət olmasa, öncədən təşəkkür edirəm. Çox sağ olun, yaxşı bir sual verdiniz Nigar xanım. Yaxşı və çox cavabı geniş olan bir sual verdiniz. Bunu kifayət qədər lakonikləşdirməyə çalışacağım. Birinci deyirsiniz ki, insanlar niyə görə negativ düşüncələrə meyillidirlər? Bu, insanın təbiəti ilə bağlı bir şeydir. Biz əslində təbiət etibarından çox məntiqli canlılar deyilik. Yəni, hər zaman hisslərimizdən düşünməyə, məsələyə emosional və çox vaxta məntiqsiz düşünməyə meyil eləyən canlılarıq. Raymond de Giuseppe demiş, insanlar məntiqsiz olmaqda professionaldırlar. Bəli, biz hamımız məntiqsiz olmaqda professionalıq. Məntiq sadəcə iradəmizin və xüsusi sərf etməli olduğumuz effortun nəticəsi olaraq üzə çıxır. Yəni, bayaq dediyim kimi, negativ düşüncələrdə hər zaman həmin o irrasionallıq, həmin o məntiqsizlik olduğu üçün insanlar da yəni negativ düşünməyə meyil edirlər. Çünki bu, onların təbiətidir, emosional olaraq o nəticəyə gəlir. Məsəl üçün, birini deyim, insan deyir ki, bizdə var, bu söz el dilində işlənir, filan kəsdən gözüm su içmir, nəsə yaxşı adama xuşamır. Bunu biz çox deyirik də, düzdür, bu heç məntiqli bir cümlə deyil. Yəni, nə deməkdir ki, filan kəs yaxşı adama oxşamır? Yəni, yaxşı adam özü nəyə oxşuyur ki, o da həmin o xüsusiyyətlərə sahib deyil. Yəni, bu yanlış bir şeydir. Ya da bəzən deyirik, ürəyimə damıb ki, filan şey pis olacaq. Yəni, çox nahaq yerə ürək bizə elə damıb da, o nə deməkdir? Əgər hansısa bir göstəricisi varsa ki, bu iş pis olacaq, onu demək olar, amma ürəyimə damıb elə hiss edirəm. Bunlar, baxın, həmin o negativ bizi pis hiss elətdirən və o cümlədən də heç bir məntiqə əsası olmayan düşüncələrdir. Bunları necə dəyişdirmək olar? Sadəcə, yəni, bu sual, yəni, yenə deyirəm, çox bir geniş sualdır. Bunu dəyişdirməyin sayısız hesabsız texnikalar var. Xüsusilə də mənim kimi CBT ilə məşğul olan bir terapist üçün. Çünki CBT dünyada ən çox texnikaya sahib olan terapiyadır. Amma buna qısa olaraq belə deyərdim. Birinci düşüncələrinizi yazın. Düşüncələrinizi yazanda zaten orada bir çox məntiqsizliklərin olduğunu görəcəksiniz və bunları məntiqli variantları ilə əvəz edin. Zaten bu təlim boyu buna dair beləlikdə ipucuları verdim. Digər bir məsələdə düşündüyünüz şeylərdə hər zaman subut və məntiqə əsas axtarın. Yəni, siz bir şeyi düşünürsünüz. Baxın, buna bir elmi dünya görüşüyle yanaşmaq lazımdır. Elmdə işlər necə gedir? Elmdə işlər bu şəkildə gedir. Bir alim çıxır, bir hipotez verir ortaya. Deyir, məncə bu şey belədir. Və sonra bunu tədqiqata qoyurlar, eksperimentə baxırlar, görək həqiqətən mi elədir, elə deyilsə necədir? Və toplanan sübutlar nəticəsinə bir nəticəyə gəlirlər. Bunu biz də öz həyatımıza tədbiq eləməliyik. Deməliyik ki, bax, mən bunu iddia edirəm, mən bunu düşündüm. Bu düşüncəmi göstərən hansı sübutlar var? Kifayət qədər sübut varmı, yoxsa yoxdur? Əgər dediyim kimi, zaten bu elmi araşdırmaların nəticəsidir. Əgər dediyim kimi, bir düşüncə sizi pis hiss elətdirirsə, orada kifayət qədər sübut və məntiqə əsas yoxdur. Və bunun fərqinə varın, dalıca dəyişdirin. Zaten təlim boyu buna dair ipucuları verdim bacardığım qədər. Növbəti sual Səfura xanımın sualıdır. Səfura xanım, buyurun mikrofonunuzu yandırın, sualınızı verin. Salam, hər axşam xeyir olsun. Mən Fatma istəyirəm, sual vermək istəyirəm ki. Buyurun. Bir tanıdık, buraya gidən yolda. Çox üzr istəyirəm, mən sizin səsinizi eşidə bilmirəm. Aha, gəlir indi səsim. Aha, indi gəlir. Aha. Bəs sosial fobiyası olan insanlar uğura gidən yolda müəyyən problemlərlə qarşılaşır. Bunu necə aradan qaldırmaq olar? Özlərimizdən necə çalışa bilərik? Yəni, aha. Təbii ki, birinci sosial fobiyanı aradan qaldırmaq lazımdır. Sosial fobiyanı aradan qaldırmaq üçün əslində, baxın, sosial fobiyası olan insanlar haqqında biraz daha belə katastrofizing düşünürlər. Yəni, biraz daha
onları pisləşdirərək, onlar haqqında daha bir canavarvari düşüncələrə girərək düşünürlər. Məsələn, fikirləşirlər ki, sosial fobiyası olan insanlar, mən əgər haradasa bir səhv bir şey desəm, mənə güləcəklər, mənim haqqımda pis düşünəcəklər, nə bilim, keçələsəm ya da nəsə bir nitqimdə problem olsa ya da geyimimdə problem olsa, saç düzümdə bir problem olsa, mənə güləcəklər, səsim pis çıxsa mənə güləcəklər ya da mənim haqqımda pis düşünəcəklər. Baxın, bu düşüncə də bayaqdan bəri dediyim kimi irrasional bir düşüncədir. Bunun ən bariz nümunəsi nədə görə bilərsiniz? Mən özüm bayaqdan təlim boyunca danışdığım zaman bir neçə dəfə keçələmişəm, bir neçə dəfə belə falan eləmişəm. Amma yəqin ki, buna görə mənim haqqımda heç biriniz pis düşünməmişsiniz ki, zaten kommentlərdən də onu görürəm ki, düşünməmişsiniz. Bu, genelliklə insanlar bu qədər pis niyyətli deyirlər. Sosial fobiyası olan insanlar bunu anlamalıdırlar. Siz niyə görə pis niyyətli deyirlər? Çox sadə. Siz heç kimin vecinə deyilsiniz. Hər kəsin öz problemləri var, öz işi ilə məşğuldur. Sizin səsinizin necə çıxması, görünüşünüzün necə olması, nə bilim, nəyi səhv, nəyi düz deməyiniz heç kimin vecinə deyil. Bu haqda düşünən yeganə varlıq sizin özünüzsüz. Siz özünüz bir səhv eləyəndə beyniniz onu sala-sala özünüzü yorursunuz. Başqa heç kim sizin haqqınızda bu qədər çox düşünmür. Və bu hissi aradan qaldırmaq üçün bizim terapiyada ekspajur dediyimiz məruz buraxma texnikalarını tətbiq eləməlisiniz özünüzə. Bu yaxınlarda belə bir experience yaşadıq terapiyada. Elə sosial fobiyası olan bir pasiyentim var idi. Bu düşünür ki, çox, yəni, belə deyək də, vitsiz geyinir. Yəni, bunun geyim tərzi, ondan sonra, nə deyim, o əyindəki paltarın qiyməti falan çox pisdir də və buna görə utanır. Marketə girəndə sosial fobiyası aktivlənir, ictimai nəqliyyatda sosial fobiyası aktivlənir və s. Və dedim ki, ona təklif elədim ki, gəl sən bu hipotezi yoxlayaq, görək həqiqətən mi insanlar sən haqqında pis düşünür falan və necə təklif elədim? Yəni, təbii ki, bunu pasiyentin özü ilə razılaşdırdıq. Sonra getdik, bizim bir könüllülər var institutumuzda fəaliyyət göstərən, bir-bir bulağı təhlükdə tuturdum və deyirdim ki, bu adam narsist insandır, həddindən artıq özündən razıdır, özündə heç bir qüsur görmür. Siz baxın və bu insanda bir qüsur deyin ki, o da fərqinə varsın ki, onda hansı qüsur var və normal olaraq hamı dedi ki, yəni ilk baxışdan bir qüsur görmürəm də, mən bəlkə də yəni xasiyyət falan nəsə tapa bilərəm, amma hələ ki tanımıram və bu müddətdə onda mən bir qüsur görmürəm. Zaten cavabım belə olacağını da təxmin eləyirdim, çünki həqiqətən də onun xarici görünüşündə elə xüsusi bir şey yox idi. Bunu zaten biz edəndən sonra bu pasiyentdə bir rahatlama oldu, sonra biz siz neynədik? Dedim ki, bax sənlə gedirik marketlərə, bizim deməyin üstünün ətrafında bir üç dənə market var. Marketlərə gedirik, oradan bir kiçik bir şey alsan, su falan. Kassada, o pul falan şeyini eləyəndə, mənə çömb deyirsən ki, uyda ora, bax, üst başım gör, nə gündədir. Belə bir şey eləyirsən, yəni o kassirin qarşısında. Və bunu eləmək təbii ki, onun üçün çətin idi, amma axır ki, razılaşdı, çünki çox istəkli idi də sosial fobiyasına məqbub eləməyə. Və ondan biz marketlərə gedirdik, hər dəfə də, və o oğlan idi, yəni yer gəlmişkən, hər dəfə də o qızdan yanında deyirdi ki, ora bax, üst başım nə gündədir və heç kim də buna diqqət eləmirdi. Çünki yəni, yeri gəlində kim niyə diqqət eləsin ki, kim deyəcək ki, baxım falan, yəni hər kəs öz işindədir də. Və hətta bir marketdə qız şey elədi, dedi, yox, məncə çox yaraşıqlısız falan, bir belə orada elektriklənmə falan oldu. Və o növbəti məsəl üçün seansımızda öz sosial fobiyasını 10 üzərindən 2 balla dəyərləndirmişdi. Yəni, çox əhəmiyyətli bir azalma müşahidə olunmuşdu. Eyni şeyləri siz də anlayaraq və eyni məruz buraxmanı öz həyatınıza tədbiq edərək bu sosial fobiyadan qurtula bilərsiniz. Bilmədim, daha onlar evləndilər, yoxsa yox. Növbəti sualını da verim icazənizdə. Deyəsən, Səfra xanım istədi, cavab ala bildi. Sevinç xanım, sizin vaxtınız məhduddursa, biz növbəti sualları yönləndirə bilərik sizin səhifənizə. Yoxsa... Son bir sual da elə indi Sevinç xanımın adını çəkmişkən, son sualı da versin. Ondan sonra növbəti sualları imkan daxilində, Instagramda ya da Facebookda, digər şəbəkələrdə cavablandırmağa çalışaram. Bəli, bir də qeyd edim ki, bizim mütəxəssislərin səhifələri, öz şəxsi səhifələri bizim Dr. Agimov PC Department səhifəsinin, yəni bu tədbirimizin, forumumuzun səhifəsinin izlədiyi səhifələr arasındadır. Orada cəmi 25 nəfərin səhifəsi var, yalnız spikerlərimizdir.
Orada tapa bilirsiniz. Oradan birbaşa direkte yazabilirsiniz Instagram vasitəsilə. Və hətta oradan belə deyək, Fuad bəy misal üçün şəxsi Telegram kanalı da var. Orada qoşula bilirsiniz. Mütəmadi paylaşımlarla bu sahədəki elanlarla tanış ola bilirsiniz. Ona görə axırıncı çıxışımızı deyəsən Sevinç xanım xəttdən çıxdı. Səhv eləmirəmsə, yoxsa mənə elə gəlir. Bir dəqiqə gözləyirəm. Sevinç xanım çıxdısa digər iştirakçıya son sual üçün. Sima xanıma onda söz verək. Sima xanım, sualınızı verin, zəhmət olmasa mikrofonunuzu yandırın. Bəli, mən eşidilirəm. Salam. Bəli, bəli. Salam. Salam hər kəsə, salam Fuad müəllim. Olar, mən bir dənə sual verim. Bir, belə deyək, hal-hazırda kliniki psixologiyanı öyrənən bir insan kimi. Mən özüm həkiməm, mama-ginekoloq və onkoloq uzun illərdə Rusiyada işlədim. Və orada klinik perinatal psixologiya çox, belə deyək, də çox, belə deyək, neçə illər bundan əvvəl yaranıb və ona çox diqqət yetirilir. Həm adi insanlar, həm də belə deyək, mütəxəssislərin özləri də. Sadəcə mən sizin fikrinizi öyrənmək istəyərdim ki, Azərbaycanda bu cür belə deyək, istiqamət özünü doğrulda bilərmi? Yəni bir perinatal psixologiya, yəni sırf klinik psixoloq kimi yox və perinatal. Yəni ki, mənə elə gəlir ki, indiki qadınlarımız canlandım o cür belə deyək, elə bir dəb alınıb ki, artıq özünü də bilə bilərsiniz, yəni müşahidə edə bilərsiniz ki, suni mayalanmaya və yaxud ekstra karpalar da, yəni mayalanma o qədər diqqət ora yönəldir. Mənə elə gəlir ki, təbii və ucuz ola bilsin yolla qadınlar, ailələr, evladlara sahib ola bilərlər. Bu qədər bunu reklamda, bu qədər bunun haqqında danışdıqca, mənə elə gəlir ki, ailələr daha hasant yol mu, hasant üsul mu axtarırlar və onun gələcəkdən nə ola biləcəyini belə o qədər də mənə elə gəlir, fikir vermirlər. Yəni, çox istəyərdim ki, yəni Azərbaycanda bunun, necə deyim, olsam belə bir mütəxəssislər özünü bir yer, mütəxəssis kimi yerini tuta bilər, yoxsa elə prosta həkimliyini et, klinik psixoloq desə klinik psixologiyasını. Baxın, yəni mən sizə yəni burada yəqin ki, mən daha çox subyektiv bir cavab verməliyəm. Mən həyatda çox az şeyin mümkünsüz olduğuna inanıram. Yəni, əksər şeylər mümkündür və yəni dediyiniz də, why not, niyə də yox. Da. Maraqlıdır. Sadəcə, yəni klinik psixologiya, siz özünüz də yəni bir mütəxəssis kimi, yəni bu prenatal psixologiya doğrudan mı insanlara belə deyək, bir xeyir mi deyim, gətirə bilər mi? Qadınların profesional fikirlərini dəyişə bilər mi? Yəni işində professional olan hər bir insan digərlərinə fayda verə bilər. Yəni fayda yönəlmək istəyəndə, yəni başa düşürəm. Bəli, təbii ki. Çox sağ olun. Çox sağ olun. Çox sağ olun. Bu arada o zaman bir də bəli. Buyurun, buyurun. Demək istəyirdim ki, o zaman bizim bugünkü forumumuzu, seminarımızı yekunlaşdırmaq istəyərdim icazənizlə. Fuad bəyli bazar günü nəzərə alaraq istirahət gününü bizə ayırdığına görə, ayrıca bu forumda qatıldığına görə, çox gözəl çıxışınıza görə də minnətdarım bildirirəm. Çox faydalandıq həqiqətən də. Bu video yazı da müşahidə olundu, yəni forumdakı çıxışınızda. Yəqin ki, forumdan sonra da biz onu xüsusi video kanalımıza YouTube-da yükləyəcəyik ki, daha da çox insanlar sizin biliklərinizdən faydalana bilsin. Ona görə bir daha minnətdarım bildirəm. Çox sağ olun. Mən təşəkkür edirəm sizə. Öz adımdan da şəxsən minnətdarım. Çox sağ olun. Çox sağ olun. Sağ olun.